Əşyalarınız çox gözəldir. 1 milyona satmaram. Əgər sözümə qulaq asmasaz və dediklərimi göndərməsəz, xüsusilə polisə xəbər versəz, sizi bağışlamayacağım. Həbsdən çıxandan sonra Cingözün tövbə elədiyini fikirləşib təəccüblənirdim. O məktub yalandan yazılıb. Belə bir zarafatla polisi məşğul eləmək qanunla qadağandır. Biriniz bayırdə, biriniz isə içərdə gözləyin. Səhərə qədər gözünüzü də yummayın. Başlayın. Niyə gözləmədiniz? Niyə getdiniz? İkimizi də təliyə saldın. Yaman aldatdın bizi.